Salam, hər vaxtınız xeyir olsun. Çevrə mövzusunda verilən sualda AMB, BNC və AKS gövsənin uyğun nisbətləri 2, 3, 4 nisbətindədir. Və buna uyğun olaraq BAC daxil çəkilmiş bucağı istəyir. Eyni zamanda o nisbətdə deyirsə, deməli AMB gövsünə 2K, BNC gövsünə 3K, AKS gövsünə 4K adlandırsaq, eyni zamanda çevrənin ümumi uzunluğunun 360 dərəcə olduğunu bildiyimiz üçün 2K plus 3K plus 4K bərabər 360, 9K bərabər 360, K bərabərdir 40. Eyni zamanda deməli BNC gövsü 3 vurulsun 40 bərabərdir 120 dərəcə. Daxilə çəkilmiş bucaq söykəndiyi gövsün yarısı olduğu üçün onda 60 dərəcə olacaq. Cavabımız Y.